Biz nəniyə niy ki satışları artıraq. Yəni əsas hədəf budur. Çünki satış bilirük ki, satış olmayan yerdə istehsal da olan deyil, ardı gələndə yox. Əgər fabrika isə fabriki çağıladıracaq. Əgər ixrac ixalçı şirkətdirsə, malı gətirib sata bilmədi, ardını gətirə bilməyəcək. Günümüzdə ən müasir metodlardan biri satışın texnikaları nə formada satışlarımızı artıra bilərik. İkincisi isə satışın emosional artırılma üsulları. Birinci ünsiyyət texnikasıdır. Belə deyək ki, ümiyyətlə satışın başlanğıcı da budur. Əslində çox yerdə hələ bitməsi də budur. Yəni bir ünsiyyətdə, bir görüşmədə satışı davamlı da eləy bilərik, satışı bitirə də bilərik. Yəni e, demək olar ki, satışın ilk addımı, satışın başlanğıcı ünsiyyətdən başlayır. Ona görə də bunun texnik tərəfləri var ki, bunun ünsiyyət hamsı ünsiyyətdir, hamımız insanıq, hamımız danışırıq, hamımızın müəyyən təfəkkürü, dünya görüşü var. Amma bir satış adamından nə formada, nə şəkildə bunlar tələb olunur ki, müştəriyə hər hansı bir məhsulu və ya xidməti biz sata bilək. Bunun üçün başlayır salamlaşmada, ta bədən dilimizdən və ən vacibi emosional şəkildə insanlara yanaşmaq. Çünki bizim qarşımızdakı müştəri də insandır. Yəni biz quru şəkildə gəlib insanlarla ünsiyyət qurmağa çalışanda bu çox çətin olur. Yəni birinci növbədə satıcı özünü satmağı bacarmalıdır. Yəni biz özümüzü satmaq üçün də düzgün ünsiyyətlə bu başlayanın şeyidir ki, düzgün özümüzü təqdim eləyək və düzgün müştərilə münasibət qura bilək.